Finqa Azərbaycan Qeyri-Bank Kredit Təşkilatı müsbət kredit tarixçəsi olan müştərilərinə bir zənglə biznes krediti təklif edir. Təşkilatın sadə kreditləşmə qaydaları təkrar müştərilərə krediti bir telefon zəngində təsdiq etməyi nəzərdə tutur. Kredit təsdiq üçün müştərilərdən zamin və girov tələb olunmur. Sadəcə müştəri müqavilə imzalayaraq vəsaiti əldə edir. Finqanın asanlaşdırılmış kredit qaydalarının əsas məqsədi hazırki iqtisadi şəraitdə kiçik sahibkarlığa dəstək olmaq, eyni zamanda da onları asan və maneəsiz maliyyə resurslarına çıxış etmək imkanına sahib olmaqdır. Və Finqada da kreditlər həm manat, həm də elə dollar valyutasında təklif olunur. Daha ətraflı məlumatı Ulduz 2525 nömrəsinə zəng etməklə və ya təşkilatın 3w.finqa.az saytına daxil olmaqla əldə etmək mümkündür.